Hə. Hüseyn qardaş məndən soruşur ki, bilirdin deyir bu nədir? Gör kimdən soruşur özü deyir. Meşdağalı Nərdiranlıdan soruşur ki, sən deyir, bilirsən deyir, qora nədir? Abqora, nöş bilmirəm. İndiki cavanlar Vaxtı ikən Allah rəhmət eləsin nənəmə. Bunu çək bax. Mənim nənəmgili 12 bacı qardaş idilər. Şanlı. Çöküm də, bəh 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 bəh. Buna deyirlər nə? Axşanı. Axşanı. İndi Axşanı. İndiki hal vəziyyətdə nə deyirlər buna? Abqora. Qora da, yəni qora, Qoradır. qora, abqora. Suyunu çəkirlər Abqora. olur abqora. Suyunu çəkirlər olur abqora da. Həm təzyiqi aşağı salır, mədə bağırsaq sisteminin işləməyini tezləşdirir bax. Bəh bəh. Məni apardı uzaqlara, uşaqlıqlara, keçmişlərə. Hanı mənim uşaqlığım? Hanı xalalarım, mənim yo anamın xalaları. Hanı Dilarə xala, Allah sənə rəhmət eləsin. Hanı Zərifə xala, Allah sənə də rəhmət eləsin. Qəni-qəni üstə rəhmət eləsin. İndi bax gəlmişəm balaxanıya, bu da asol biləcəti var bunun. Uğurlar sizə.